Azərbaycanda olan idman hərəkatı, idman inkişafı bu göz qabağında olandır. Çünki bizim idmançılarımızın parlaq nailiyyətləri buna bir sübutdur. Və maraqlı idman növlərindən biri haqqında biz danışacağıq. Söhbət yelkənli qayıqdan gedir. Bu idman növünə gənclərin marağı nə dərəcədədir? Bugün nəinki ölkəmizdə belə deyək, öz yerli idmançılarımız, həmçinin qardaş ölkədən bura təşrif buyuran idmançılar da var ki, hansı ki bu idman növünün inkişafında xüsusi rolları ilə seçilirlər. Biz indi bu haqda danışacağıq. Həmin o idmançılar özləri buradadırlar. Xahiş edirəm, onları təbrik edirəm. Qonaqlarımızı təqdim eləyək. Yelkənli İdman Federasiyasının mətbuat katibi Tural Müseybov, sabahınız xeyir, xoş gəlmisiniz və beynəlxalq dərəcəli baş məşqçilər Seyhun Yıldız, Tuğçe Subaşı, yelkənçilər Fidan Ağazadə, Murad Allahverdi bu səhər Səmi Səhərin qonaqlarıdırlar. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz hər biriniz. Sizi salamlayıq. Tural, mən istədim sizinlə ünsiyyətə başlayaq ilk növbədə. Bax, bu idman növündə bizim qazandığımız uğurlar nələrdən ibarətdir və bugün Türk idmançılarının bura gəlməsinin səbəbi nədir? Məmnuniyyətlə məlumat verəcəm və qeyd eləmək istəyirəm ki, Yelkənli İdman Federasiyası 2014-cü ildən aktiv bazası formalaşıb və bu aktiv baza formalaşandan etibarən məqsəd olub ki, təbii ki, bu idman növünün inkişaf etdirilməsi və təbii ki, idmançıların yetişdirilməsi qarşıya məqsəd qoyulub Yelkənli İdman Federasiyası rəhbərliyi tərəfindən və bunun üçün bizə təbii ki, beynəlxalq və peşəkar dərəcəsi olan peşəkar məşqçilərə ehtiyac olub və bu məqsədlə də bəlkə sizin vurğuladığınız kimi qardaş ölkədən bizim peşəkar baş məşqçilər dəvət edilib ki, hansı ki uzun illərə böyük təcrübələri var, bu sahənin bacarıqlı şəxsləridir və onlar bir çox idmançılar yetişdirib. Və məhz həmən idman məşqçilərin Azərbaycanda artıq cəlb edilməsi nəticəsində bizim də Yelkənli İdman Federasiyasında inkişafında böyük nailiyyətlər olur. Və bu tək bu deyil. Eyni zamanda burada bilirsiniz maddi texniki baza da rol oynayır. Uşaqların geyimləridir, ən yaxşı qayıqların alınmasıdır. Bunlar hamısı standartlara cavab verməlidir və bəs bunlar hamısı təmin ediləndən sonra artıq bizim beynəlxalq məşqçilər, dərəcəli məşqçilərimiz tərəfindən bizim idmançıların yetişdirilməsi üçün böyük səylər göstərilib və nəticələr də var. Bilirsiniz qısa müddət ərzində dünya artıq bu sahədə çox inkişaf edir və biz ora çatmaq üçün bizə zaman lazımdır. Amma qısa müddət ərzində, yəni bu bilirsiniz həqiqətən böyük bir uğurdur. 5 ildə. Bəli, bəli, çox bir az müddət ərzində əvvəllər olub və bir müddət belə bir yaxşı baza mənim gözüm qabağında Mingəçevirdəki o baza sanki. O, siz avar çəkməyə başlayırsınız. Avar çəkməyə. Fərqlidir. Avar çəkməyə. Sadəcə olaraq olub Azərbaycan, məsələn Bakı buxtasında yelkənli qayıqlar olub, o zaman bir zaman ərzində bilirsiniz bir qədər belə deyək də bir tənəzzülü var idi. Amma artıq burada böyük bir inkişaf var, çox böyük fərq var. Məsələn, bir çox dövlətlər var ki, yenə deyirəm, bu sahədə çox böyük nailiyyətlər əldə ediblər. Və artıq Azərbaycan qısa müddət ərzində həmin ölkələrlə yarışa bilir. Və bilirsiniz, bizim məsələn, görürsünüz, məsələn, bax, az yaşdan, bizdə deməli iki sinifdir də, optimist və lazer sinifindən söhbət gedir. Nə ilə fərqlənir? Orada yaş məsələsi var. Yaş məsələsi. 7 yaşdan. Minimal 7-dir. Bəli, 7 yaşdan. Hətta mən bildiyimə qədər ilkin bizim yay məktəbimizdə 6-7 yaş arası uşaqlar da cəlb edilmişdir. Zarafat tək olaraq idarə edə bilirlər. Və bu yenə də məşqçilərin uğurudur. 6-7 yaşında uşaq qayıq idarə edir. Qayıq olan məharətə bax. Bəli, bunu artıq bizim məşqçilərin sayəsindədir. 7-14 yaş arası optimist sinif, lazer sinif təbii ki artıq yuxarı yaş nəzərdə tutulubdur. Orada qayıq da bir qədər fərqlidir. Onu sadəcə bir zaman onu da gətirərik, o qayıqdan da burada göstərir, maaş eləyər. Demək istədiyim nədir son olaraq? Məsələn, keçid eləyər, yəni danışsınlar, təşəkkürlər özləri. Burada bundan danışın. Deməli, məsələ necədir də qeyd eləyim. Bizim bu idmançılarımız artıq bir çox dövlətlər və illərlə bu sahədə zəhmət qoymuş idmançılarla yarışırlar və nailiyyət əldə edirlər. Və bir məsələni də son olaraq qeyd eləyim. Bunun üçün təlim məşqlərə ehtiyac var. Söhbət tək Azərbaycandan getmir. Biz artıq Yelkənli İdman Federasiyası məşqçilərlə birgə bizim idmançıların ölkə xaricində təşkil edilən təlim düşərgələri var. O düşərgələrə cəlb edə bilmişik. Hansı ki orada da illərlə bu sahədə zəhmət qoyan peşəkar məşqçilər tərəfindən o düşərgələrdə bizim idmançılara təlimlər keçirir. Bəli, bir mənalı şəkildir və bu təbii ki, onların gələcəkdə yarışlarda iştirakına çox müsbət təsir edir. Harada onlar təşkil olunur? Onlar müxtəlif ölkələrdə olubdur. Türkiyədə olub, Hollandiyada olub və bir çox dövlətlərdə olub, Omanda olub. Hətta bunun nəticəsində də yarışlar ki olur, beynəlxalq yarışlar. Artıq, bilirsiniz, o təlim düşərgədə tək Azərbaycan deyil, bir çox dövlətlərin o idmançılarla onlarla yarışırlar, peşəkarlarla yarışırlar, belə də gigantlarla yarışırlar. Və orada artıq həm təcrübə var da, bir o çətinlikdən də çıxmış olar. Sabah idmanda yarışdır iştirak eləyəndə o məşq öz müsbət nəticəsini vermiş olar və bizim uşaqlarımız orada həqiqətən də
çox böyük uğurla öz idman nailiyyətlərini göstərə bilirlər və orada dəfələrlə olub ki, bizim idmançıların o fəaliyyətləri, bizim baş məşqçilərin zəhməti o beynəlxalq təcrübəli, bəli, çox yüksək qiymətləndirilir. Bir qısa müddətdə Yelkənli İdman Federasiyası bu qədər nailiyyət əldə edə bilibdir. Bu xırda məsələ deyil. Tural, icazənizlə keçək idmançılara. Onlar özləri nə düşünürlər və bizən başlayaq bizim indi, bəlkə qonaqlarımızdan başlayaq. Baş məşqçi sonra keçəyir uşaqlara. Siz nə vaxtdan Bakıdasınız? Seyhun bəy. 2015 yılından beri Bakü'deyim. Federasyon faaliyete geçtiğinde böyle bir davet geldi bize. Bize büyük bir keyifle bunu yapabileceğimizi dile getirdik ve Bakü'ye geldik. Necədir, uşaqlarda alınır mı bizim uşaqlarda? Ya alınır, tabii alışmaları gerekiyor. Hani deniz sporları yavaş yavaş yaygın bir şekilde. Tuba'yla bir yerde geldim siz yeni vakta. Ben bir yıl evvel geldim. Aha, burayı hazırladım. Tuğçe geldi buraya. Ben isterdim, siz şimdi bak bizim, bunlar sizin talebeleriniz değil mi? Bizim bu peki neyse nümayiş elektirerek biliklerini göstersinler. İdman, bu neyle farklı? Gösterirsiniz burada, getirmişsiniz artık bizim için bu kayığı. Tabii ki. Özellikle bunun tekerleri, insanlar tekerlerine geldim burada ayrıca. Karada dolaşması için bizim fraylar dediğimiz arabası, yani bu denizde olmayacak, sadece tekne özü denize gidiyor. Bak birinci getirmişsen bu denizleri, ne cür minirsen, neyi takırsan, ne edirsen, bak birinci getirene kayıka minerken. Tabi şimdi yelkenimiz, yelkenli kayık iki parçadan oluşuyor, yelkeni ve teknesi. Yelkeni biz teknenin ön tarafına takıyoruz, daha sonra dümenimiz var. Rol yön vermek için yarıyor. Bir tane de salmamız var. Bunu da ön tarafa takıyoruz. O da kayığın düz gitmesini sağlıyor. Gel Fidan. Fidan istedadlı talebelerimizden. Fidan göster, evet, göre. Fidan Olman'da kızlarda, junior kızlarda üçüncü yer tuttu bu arada. Evet. Fidan hususu game'in de var. Yakin ki bu da tesadüfü değil, değil mi? Tofik oradan. Tofik. Aman'da yer tuttu Fidan'ın. Fidan hansı sinifdədir? Optimist sinifindədir. Fidan'ın uğrunun göstəricisi. Fidan, indi sən bir uğrunu bizdə də göstər. Bax, görək özünü. Şimdi biz öncəliklə can yeleği dediyimiz bir kıyafetimiz var. Bu can yeleği uşaqlar suyun üstündə tutmasını sağlıyor. Yani suya düştüklərində hiçbir şey yapmadan, herhangi bir şey yapmadan suyun üstünde tutuyor. Hani panik yapmaları. Zaten yüzme de biliyorlar. Yüzme yüzgüçlük bilmeleri gerekiyor. Yelken sporuna başlayabilmeleri için. Ve bu üstünde gördüğünüz kıyafet, paltar da su geçirmez. Su ve rüzgardan koruyor. Giyinirsen de akıllı olursan bura, değil mi? Başı korumak lazım değil. Yani böyle açık kalır. Yoksa başında papağa oluyor. Gözlükleri, eynekleri oluyor. Elinde eldivenleri oluyor. Buyur. Göstereyim. Gel buradan. Papağla eynək yaddan çıxıb. Əsas odur ki... Yox, var. Əlcəklərimiz, hər şey var. Sadəcə... Əlcəklər var burada, bütün geyimlər. Hamısını alalım. Su olsaydı geyinə bilər, ehtiyac yoxdur. Tabii bu tekne denizde daha düz duracak bir şekilde ve her zaman biz yelkenin karşı tarafında oturuyoruz. Size göstermek için. Süresi ne kadar bu yelkeni? Çok hızlı değil. Ya bu tekne dünyada en yaygın yelkenli idman kayığı ki uşaklar hani çok süratli gitmeden yelkenli idmanı sevmeleri için. Ne kadar süratle gelir? Yani öyle 10. 10. 10. O civarda. Küleğe göre değişiyor. Küleğe göre. Çok kürek olursa daha süratli gidiyor. Az kürek olursa daha az süratli. Sonunda adi bir insanın yelken sürmesiyle peşekar idmançının yelken sürmesi arasında fark neden ibaret? Teknik olarak farklar var. Hani tekneyi daha çok yatırarak pompalama dediğimiz hareketi yapabiliyor daha tecrübeli idmancılar. Tazeler daha basit teknik hareketleri yapıyorlar. 1-2 yıl erzinde de zaten onlar da kendilerini yukarıya taşıyabiliyor. Göstersin Fidan. Ne tür harekete getirdin onu? Şimdi bizim tramola dediğimiz bir hareketimiz var. Yelkenle biraz eğil Fidan. Kapatacağım böyle. Yelkeni şöyle karşıda olduğunu düşünelim. Küleğe göre yelkenin yer değiştirmesi gerekiyor. Bu bizim başımıza düşmeyecek. Zaten ilk öğrettiğimiz güvenlik korunmaları gerektiği. Dümeni şimdi karşı... istikametin değişmesi için ne etmeliyiz? Evet, dümeni karşı itiyor. Teknemiz denizdeyken tabii ki dönecek. Dönüyor. Dönerken küleğin de yönü değiştiği için yelken geçiyor ve fidan da
karşı tarafa geçip terfiden. Firan sen her defa bu yelkeni altından böyle keşirsen ha, böyle kaldırırsın. Aa ve yerini değişir. Evet. Her defa küleğin istikametine uygun evet, yerini nereye değişir. Nereye gideceğine bağlı olarak. Çok meraklı. Tramola diyoruz. İşte kavança var. Biz denizcilik kurallarını da öğretiyoruz onlara. Artık denizde büyük bir gemiyle karşılaştığında bile yelkenli bir tekne uşaklar neler yapacaklarını biliyor. Yarış zamanı istikametleri ne cür müeyyen edirsiniz? Yani sağa gideceği, sola gideceği, ne cür gideceği? Artık yani küleğin istikametine uygun, küleğe bağlı olabilir. Evet, kürekle bağlı. İşte biz uşaklara zaten onları anlatıyoruz, onları öğretiyoruz. Nereye gel ki bunu gerek izleyersen, doğrudan suda izleyersen. Biz, ben istiyorum ki sen de ne vaxtdan bu idmanla meşgulsan bizim... 2015 ilindən mən bu idmanla böyle meşgul olurum. Oğlarım var? Bəli var. Onların var. Ama Azerbaycan, iki dəfə Azerbaycan çempionu olmuşam. Bir dəfə Optimus sinifində və bir dəfə də Lazer sinifində. Ləkin Muradla Fidan yerini dəyişək. Bizim hürmətli Türkiyədən gəlmişimizə. Siz də necə təəssüratlar var? Bizim balacalarımız necə özlərini göstərirlər və burada işləmək sizə nə dərəcədə zövq verir? Ben Optimist Yay Mektəbinə bakıyorum genəldə. Taze uşaklarla çalışmak çok güzel çünkü çok enerji dolular ve çok tez öğreniyorlar. Çok da istekliler. Heveslidirler. Çok hevesliler, evet. O zaman onları... ben seni de buraya davet ederim. Gel buraya. Nece diğerler bizim Türk dostlarımız, taze uşaklarımızla taze birlikte uşaklarımız. Yeni uğurlara, yeni adımlara doğru biz adımları yelkenli qayıq idman növü üzrə Azərbaycanda inkişafın bariz nümunəsi məhz bax bu komandadır. Uğurlar Azər Tural və bütün idmançılar, məşqçilər sizə uğurlar. Dedi səhəri izleyin, bizimlə qalın. İndi deyəsən idman xəbərləri var. İdman xəbərləri.